baharın təravətini gətirən rüzgarın sərinliyi. Amma hələ uzaqlarda, hələ qışın gərginliyi. Sevginin dərinliyi, paranoya düşünür qoca. Onun sevgisi satdığı güllər kimi vəfasız, adi olduqca mənasız. Solduqca mraz alan güllər qalır dünyasız. Lakin qoca nikbin və budur 8 mart. İncə yaranmışların həyatına bir damla sevinç gətirən vaxt. Bugün çox kül tapırız əksini və utanır səbəbsiz. Saatlar əqrəbsiz, qələmlər aciz qalır mürəkkəbsiz. Tanıdır fikirləri, ətrafı bilən ətirləri, şəhərin küləklər apar uzaqlara. Pak sevgini yaşadır nağıllarda, danışır uşaqlara, yaşadır arzularda, şirin yuxularda. Görüşənə dək. Əlvida, sevgiləri sevindirən satdığı çiçəklər, bir döyünən ürəklər üçün yaranan təbii istəklər. Sevinir qoca, ani olaraq qarşısında dayanan cavan oğlanın sevincinə şərik olmaq üçün gözlərdə təbəssüm yaradaraq, gülüş oyadaraq, oğlana təqdim etdiyi güllərdə tamam başqa bir maraq, tamam başqa bir məmma, başqa bir təbiət, aləm, yer, göy, başqa bir səma. Uzaqlardan baharı xatırladan ətirləri, lakin yağış isladır insanları günah kimi gizlədən çətirləri. Məktublarda sətirləri dəfələrlə oxuyan bu cavan oğlan görüşə tələsir. Unudur varlığını, xəstəliyinin ağırlığını. Düşünür axı bugün görüşə gələsi, onu dünyalar qədər sevirəm gözləməsin. Bir saniyə belə qalmasın tənha, onun göz yaşlarında bataram günaha. O körpə kimi pak kövrək sağ, oğlanın öz təyin etdiyi görüş yeri. Bozarmış ətraf, yazılmış lirik epigraf. Fən övrəti paragraf. Yolun astanasında dayanan qız olanlardan xəbərsizdir. Onun gözləri adi nə sevincinə kədərsizdir. Sevgim qədərsizdir, fikirləşib oğlan yaxınlaşır. Həyəcandan əsir əlləri içində ürək alışır. Onun qeyri-adi davranışı əlində bir dəstə gül qızın marağına səbəb olur. Duruxu xəstə, güllər uzadır əllər. Amma qız tanımır oğlanı. Getdikcə sərtləşir, dəyişir birdən. Ani olaraq qəbul etmir hədiyəni. Çıxıb getmək istəyir. Oğlan yalvaran gözlərində sanki şeytan bəsləyir. Boş sözlər, qan dolmuş gözlər, baxışlarını ara. Bazı güllər yaratan əllər, indi boğru qızı öldürdü. Yenə sevgilisinə oxşatdığı insan, yenə 8 mart və yenə növbəti qurban. Qazetlərdəki elan, hamıda qorxu hissləri, bu 13-cü qətil, bəlkə də lənət izləyir. Oğlan axtarırdı sonunda, hər şey ortada, həyatını qumara qoymuş insan kimi uduzub qartda. Və 8 martda yenə 13 rəddara qayıtdı, biraz adladı xatirələri, göz yaşına tanıtdı. O qız mənim illər öncə itirdiyim sevgilim deyildi, bu yenə o deyildi, oğlan öz özünə deyildi. İndi barmağını kəsib qanla divara yazdığı iki rəqəm 8 və 13 sanki lənət cəhənnəm.